Gəl çıx da day da. Ha, hara gedək, nə edək? Привет, Баку! Поехали! Ala, поехали. Bu yetimçələr rusdular ki, ala. Hardan susuyur? Ayıb deyil, elə söz deyirsiniz. Yo, şey, anam. Bu yetimçəm ya olmuş. Yo, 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 xətifcə deməsin. Sən Slaviksən, adı nədir sənin? Slavik. Slavik, atam. Bu yetimçə sözü, bu pis söz deyil. Biz məhəllədə bir-birimizə yetim deyirik. Başa düşdün? Məhəllədə, maxla, yetim bir-birimizə. Yetim? Yetim. Yetim. А что такое yetim? Yetim, hə, prikol sözdür bu. Hara lazımdır, hara aparım sizi? Ulica, ulica. Bizə sizin köməyiniz lazım. Bir əclaf var, biz onu axtarırıq. Мам, фото покажи. Bir əclaf. Фото. Kim axtarır sana bu? Kimdir o? Adı nədir? Baxım ona. Budur. Baxım. Вот этот мужик, вот этот, с усами. O, naş местный əclaf. Местный. Местный özümüzsün, hə, yəni bu bizim əclafdır. Əclaf? Hə, ağsaqqal. Saqqal? Ağsa, beyli, beyli saqqal. Ağsaqqal, hari. Saqqal. Tanıyıram bunu, tanıyıram. Bizə kömək edin. Eləyim də, eləyim də, eləyim də. Знаешь, Sağ olun, çox sağ olun. Ara, знаю, əlbəttə, конечно. Давай, поехали, мужик, давай. Ali, Ali, Ali vurma. Bala qaşqaldaq, bala qaşqaldaq, hər şey qaydasındadır, sızıqçına cavab ver. Bəli, bala qaşqaldaqlı danışan sizdən, hər şey qaydasındadır. Alo. Hə. Məşqdəyəm, biraz tez danış. Hə, hə. Bizim ağsaqqal. Po. Rusiyyətdən gəlib ailəsi. Nə danışırsan? Hə, yaxşı, yaxşı, yaxşı. Yaxşı, söz, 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 bu dəqiqə şöş edəcəm. Hə, ağsaqqal, sənin belə işlərin də var imiş. Bəli, bəli, hər şey qaydasındadır. Şöşün ətərsə nə var, nə yox. Hə, gör nə deyirəm. Hə, Şəmi. Bizim ağsaqqalın arvad uşağı gəlib Rusiyyətdən. Ağsaqqalın Rusiyyətdən arvad uşağı gəlib. Zəng edirik, zəng. Çatmır prosto ağsaqqala. Heç bir problem yoxdur. Onun arvadını, uşağını hamısını götürürəm boynuma. Hə, nə boynuma götürmək? Şöşü, oğlu sənin boydadır. Yaxşı, Şəmi. Yanımda klient var, birazdan zəng eləyəcəm. Yaxşı, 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 yaxşı. Zibil elədiniz bütün məşqim mənim. Ay dildi bir dəfə məşqə gəl. Şəm müəllim, bəs bizə söz vermişdiniz ki, meqafanı aparacaqsınız. Nə meqafon? Meqafon vaxtıdır. İş çıxır, gəl. Sən də gəl. Çocuq, Alya, sən ağsaqqalla olan bütün macəralarımı mənə danışdın. Mən beynimdə bir dənə belə, özümə belə mahnı yazdım. Yəni, məndə olur da reski, sözlərlə bir yerdə. Hələ Şamigillər yoldadılar. Onlar gələnə kimi qaxıraz. Bir dənə mahnı oxuyum sənin üçün, biraz eynimizi açım. Necə dedim, hə? Mahnı? Ala, kitara qaldı maşında, ala. Bir dənə, qaxıraz kitara da gəldi. Sağ ol, atam. Qoymuşum elə maşın yanına, çox sağ. Yerə salmamısan bunu. Bax, ha. Hələ bir dənə oxuyum sizin üçün. Qulaq olsun da. Getdik. A, diqqət edək Moskvaya gedənlər. A, aşiq olub rus qıza göz edənlər. Ana yatibə lübül Nataşaya deyənlər. Qucağında körpə görüb ağlasın. Ay, yatibə lübül Nataşaya deyənlər. Qucağında körpə görüb ağlasın. Ağlasın oradakın atıb gələn, burada gizlin toy edən, Rusu qapısında görən ağlasın. Ağlasın oradakın, burada gizlin toy edən, Rusu qapısında görən ağlasın. Ağlasın, ağlasın, ada Rusu qapısında görən. Ana, vapşe qapını açmasın. Çocuq ala, ağlama, sən ağlama. Buna bax, ara, yekə adamsan, ala, anımı başa düşdük. Bığından, yaşından utan, sən niyə ağlayırsan? Да я папу хочу, понимаешь, папку! Papka? Papku da, papa da. Папку, понимаешь? Ala bildim də, hamar atası istəyir də. Батю, отца. Atsa da, atsa belə, sən canı, gəl. Hamı atası istəyir, onu gözləyib səbirli olsun da. İndi gələr də, indi nə olur be? Gör necə ağlayır, Успокойся, мама, успокойся. Bilsəydim oxumazdım. Успокойся, все будет нормально. Gör necə ağlayır.